Qeyri-professionallar da elə bilirlər ki, orijinal musiqi yazırlar. Sadəcə professional bəstəkarların musiqi bilikləri, onların musiqi dataları beyinlərində çox olduğuna görə onların demək əvvəla orijinal musiqi yazmaları çətinləşir. Çünki çox şey bilirlər, beyinlərində çox şey var və daha orijinal yazmaq çətinləşir. Müstəqillik dövrümüzdə əsas ictimai müzakirələrdən biri də bayağı mahnılar problemidir ki, zaman-zaman gündəmə gəlir, televiziya verilişlərində, radioda, qəzetlərdə, indi isə sosial şəbəkələrdə bu mövzu bəzən demək, hətta spekulyasiyalara qədər gedib çıxır, müxtəlif cür buna demək təbirlər verirlər, Üzeyirdən Üzeyrə filan, Qara Qarayevdən kimə. Güya ki, sanki belə əvvəllər bir ideal bir cəmiyyət olub, hamı Qara Qarayevə qulaq asıb, indi heç kim qulaq asmır. Əslində isə bayağı mahnılar həmişə olub, Sovet dövründə də var idi, çox idi, qulaq asılırdı. Sadəcə bu demək mətbuat az idi və dövlətin əlində idi, özü istədiyi şeyi göstərirdi, verirdi və ümumiyyətlə Sovet İttifaqı problemləri göstərməyə meyilli deyildi deyə bu ictimai müzakirə olunmurdu. Amma yəni, sadə zəhmətkeşlər həmişə öz mahnılarını tapıb qulaq asıblar. Xüsusilə də texnoloji inkişafdan sonra, xüsusilə kompakt kasetlərdən sonra hamı evdə, eşikdə, demək, maşında həmin o bayağı mahnı, toylarda məsələn qulaq asmağa, hətta daha da çox qulaq asmağa başladılar bəlkə. Və indi isə demək bu müstəqillik dövründə bu artıq ictimai müzakirələr ictimai şəkildə müzakirə olunmağa başladı və bu bir problem kimi göründü, mədəni problem kimi və mən də istəyərdim bu sual ətrafında biz fikirləşək ki, bu doğrudan problemdirmi, yoxsa deyilmi? Əgər problemdirsə, bunun həlli yolları varmı? 20-ci əsrdəki Avropa fəlsəfi cərəyanlarından biri, lingvistik fəlsəfə iddia edir ki, biz problemlərin demək həlli yollarından biri də o problemi ifadə edən sözlərdədir. O sözləri emmək lazımdır, o sözlərə girmək lazımdır, dalmaq lazımdır və hətta etimologiyasına qədər gedib çıxmaq lazımdır. Hətta bəzən deyirlər ki, biz o sözün mənasını tapsaq, problem demək olar həll olunmuş kimidir. Mən çox kobud formada ifadə elədim bu lingvistik fəlsəfə tərəfini söhbətin. Bayağı sözünün demək etimologiyası, kökü bu türk sözdür. İlk dəfə Uyğur mətnlərində qeydə alınıbdır, bayaqı şəklində və mənası bizim indiki bayaqçı sözündən demək olar eynidir. Yəni bayaq, bayaqçı. Yəni artıq tanış olduğumuz, artıq bildiyimiz bir məna ifadə eləyir. Sonra yəni belə deyək, oxşar. Bundan başqa Türkiyədə bildiyimiz kimi bu bayağı sözünü yenə oxşar yeni bir məna qazanıbdır. Bu da bayağı sözdür ki, onlar bayağı yazırlar, amma Türkiyədəki türkçənin orfeopiya qanunlarına görə ğı yazılsa da oxunmur. Özündən əvvəlki sait uzanır, ona görə onlar bayağı deyirlər. Yəni çoxluq mənasında. Yəni bu da oxşar mənadır, bir-birinə bənzər və çox. Beləliklə, yəni bayağı mahnılı o deməkdir ki, bundan çoxdur və bir-birinə bənzəyir. Bunların demək çox olmasının və bir-birinə bənzəməsinin əsas səbəbi budur ki, və mexanizmi belədir ki, bu adətən bir qayda olaraq demək olar ki, qeyri-professional musiqiçilər tərəfindən yazılır. Qeyri-professional bəstəkarlar tərəfindən yazılır. Və onlar da demək olar ki, ancaq eyni cür mahnıya qulaq asdıqlarından, o mahnıları ifa edildiklərindən, yəni belə bir o mahnılarla əhatə olunduqlarından onlar çox kiçik bir yenilik tapan kimi bu onlara çox böyük orijinal bir ideya kimi görünür, orijinal musiqi ideyası kimi görünür və bunu insanlarla paylaşmaq istəyirlər. Fərqli sözlər
məsələn, adicə melodiyaya müxtəlif, yəni xırda bir dəyişikliklər eləyə bilir və bu onların gözündə yəni yeni bir musiqi ideyası kimi görünür. Və bunlar bunu yazırlar, paylaşırlar, oxuyurlar və bu dinləyicisi də rahat tapılır. Çünki həmişə bütün cəmiyyətlərdə qeyri-professional musiqiçilərin sayı professional musiqiçilərdən az olub. Və musiqiçi olmayan insanlar da, bunu demək istəyirəm ki, musiqiçi olmayan insanlara da çox rahatdır. Yəni, musiqinin detallarını bilməyən insana, musiqi zövqü çox belə böyük yelpazəli olmayan insanlara bu musiqiləri həzm eləmək çox asandır, bu bəsit ideyaları. Bu arada, yəni, bayağı mahnıların əsas özəlliklərindən biri də onların bəsit musiqi fikrinə, yəni musiqi fikir deyəndə melodiya əsasən nəzərdə tutulur bu kontekstdə. Bəsit melodiyalara demək malik olmalarıdır. Və bu əsasən də musiqi haqqında informasiyaları az olan insanlar tərəfindən bu dinlənilir. Demək, professional bəstəkarlarda isə tam əksi olur. Onlar adətən maksimum orijinal musiqi yazmağa çalışırlar. Əslində, bu bayaq dediyim qeyri-professionallar da elə bilirlər ki, orijinal musiqi yazırlar. Sadəcə professional bəstəkarların musiqi bilikləri, onların musiqi dataları beyinlərində çox olduğuna görə onların demək, əvvəla orijinal musiqi yazmaları çətinləşir. Çünki çox şey bilirlər, beyinlərində çox şey var və daha orijinal yazmaq çətinləşir. Və bunların adətən auditoriyası az olur. Çünki musiqi haqqında bilikləri olan insanlar bütün cəmiyyətlərdə azdır və nə qədər demək, musiqi biliyi daha çox tələb olunursa, o insan qrupları da azalmağa doğru gedir, həmin qruplar. Yəni, daha az insan daha çox şey bilir musiqi haqqında. Həmişə də belə olub. Ona görə adətən bütün cəmiyyətlərdə bəsit musiqilər daha çox olub, nəinki maraqlı orijinal musiqilər. Və bu ümumiyyətlə problemdir. Hətta klassik musiqinin ən böyük şedevrlərinin yazıldığı 18-ci əsr, 19-cu əsr Avropasında, yəni ondan əvvəl də var, sonra da var, amma o dövrün musiqisi, məsələn, klassizm adlanır da, yəni ona belə ad qoyub nəzəriyyəçilər. Hətta o klassizm yaranan dövrdə belə onların sayı bayağı mahnılara görə xeyli az idi. Yəni, Mozart'ın da, Chopin'in də dövründə, Beethoven'in də, yəni bütün bu Avropa musiqisinin o qızıl çağında onlar əslində azlıqdaydılar. Yenə də insanların çoxu bayağı mahnılara qulaq asırdı. Kəndlərdə, şəhərlərdə, evlərdə, toyda filan. Və bu məlum olur ki, bu şedevrlərin yaranmasına mane olmurdu. Yəni, belə baxsaq, məlum olar ki, bayağı mahnılar əslində mədəniyyətə böyük problem yaratmır. Yəni, şedevr yazan öz şedevrini yaradır, ona qulaq asan məsələsində ola bilər artıq fərq olsun. Haradasa, hansısa cəmiyyətdə buna qulaq asan çox olsun, bunun, belə deyək, xiridarı çox olsun. Məsələn, o dövründən indinin bir fərqi də var ki, o dövrdə məsələn, belə deyək, Mozart'ın dövründə zövqlü insan və imkanlı insan eyni adam olurdu, adətən. Amma sonralar bu yavaş-yavaş dəyişməyə başladı. Ona görə bu qiymətləndirənlərin demək, imkanında, belə deyək, fərq oldu. Ona görə, məsələn, indi də başqa ölkələrdə də, Avropada da, Asiyada da, hər yerdə, Azərbaycanda da yaxşı musiqi yazan da var, bayağı musiqi yazan da var, amma dinləyicilərin, yəni onlar qiymətləndirənlərin sayı sadəcə fərqli ola bilər. Və əgər Avropada bu böyük şedevrlərin yaranmasında problem yaratmayıbsa, demək bu bayağı mahnıların olması da problem deyil cəmiyyət üçün. Heç bir mədəni problem yaratmır. Demək, beləliklə həmişə ciddi musiqiyə elitar kəsim qulaq asıb, bayağı musiqiyə isə çox zaman musiqi təhsili olmayanlar, belə deyək, sadə zəhmətkeşlər. Bu arada, məsələn, qeyd eləməyə dəyər ki,
qonşu Ermənistanda bayağı musiqilər rabis adlanır. Rabochiy iskustvo sözünün qısaldılmış forması, yəni fəhlə incəsənəti. Yəni onlar belə bir ayrım eləyiblər və onun adında bu söz əslində Sovet dövrünün ilk dövründən qalma bir sözdür, amma sonradan orada yəni bu mənada işləməyə başladı adətən. O bizdəki üçbadan bir qoz mahnılarına orada elə deyirlər. Və bundan başqa heç kimə demək düz deyil ki, sən bayağı mahnı yazma. Çünki bu əslində pis iş görmür və dünyada, cəmiyyətdə bundan qat-qat pis iş görən insanlar var ki, heç onlara deyilmir, sən bu işi görmə. Ona görə yəni bir musiqiçiyə, bir müğənniyə demək ki, bunu oxuma, bunu yazma belə mahnı, bu düz deyil. Əgər biz tutaq ki, əgər belə bir cəmiyyətin estetik zövqündən bağlı belə bir narahatçılığımız varsa, bunun əslində iki dənə yolu olur. Birincisi bu sistematik belə deyək, həll yolu ki, yəni təbii bu yenə problemdirsə, əgər bunu kökündən həll eləmir, heç vaxt həll eləməyəcək. Amma belə deyək, zövqlü insanların sayının çoxaldılması məqsədindən belə bir narahatçılığımız varsa, bu əvvəla bu düşür dövlətin boynuna. Çünki sistematik təhsil əsasən onun belə deyək, monopoliyasındadır. Onun gücü var bu barədə ki, orta məktəblərdə musiqi dərslərinin keyfiyyətini artıra bilər. Sonra müəyyən belə işlər görə bilər, demək, adında propaganda işləri. Amma ümumiyyətlə bir işdə kütləvi olanda bu, yəni demək olar çox vaxt keyfiyyəti gətirib çıxartmır. Ona görə də məsələn kütləvi təhsil artdıqca belə bir çox ölkələrdə yəni keyfiyyət azalması da keyfiyyət azalması da müşahidə olunur orada. Bundan başqa, yəni hər kəs özü bunu özlüyündə eləyə bilər. Əgər bayağı mahnıları sevmirsənsə, qulaq asmırsansa və istəmirsənsə ətrafında qulaq assınlar, onlarla maarifləndirici iş aparmaq olar. Çünki bu estetik həzz belədir ki, estetik həzz belə deyək, onu başa salmaq lazımdır ki, bunun nəyə gözəldir. O gözəlliyi başa salmayanda, yəni onu yəni ki, insan duya bilmir, onu dinləyəndə həzz ala bilmir. Yəni hər bir insan əgər özünü zövqlü hesab edirsə və ətrafındakılar bayağı musiqiyə qulaq asan hiss edirsə, o özü demək, dediyim kimi maarifləndirici iş aparmalıdır. Bundan başqa bir də bir məsələni də qeyd edeyim ki, çox vaxt demək, bayağı musiqilərdən gileylənən insanlar özləri ən son vaxtlara qədər bayağı musiqilərə qulaq asan insanlar olublar. Bu mənim şəxsi müşahidəmdir. Heç bir belə deyək, elmi əsaslandırmam yoxdur burada. Yəni sadəcə şəxsi müşahidələrimə əsasən deyirəm ki, yəni bunlar özləri çox qulaq asıblar, amma indi başa düşüblər ki, sən demə indiyə qədər həyatlarının bu dövrünə qədər bayağı mahnılara qulaq asıblarmış və indi bir növ özlərindən mübarizə aparırlarmış kimi olur. Amma bunu sanki kənarla, bayağı mahnılarla mübarizə kimi göstərirlər. Çox vaxt belə olur, o insanlar olur və o adamlar ki, ümumiyyətlə yəni çox maraqlı deyirlər, yəni çox az qulaq asıblar əvvəllərdə və başa düşürlər, anlayırlar bu musiqi nədir, kimin üçündür, hara üçündür, bunları kim yazır, niyə yazır. O insanlar çox vaxt belə gileygüzarlı olmurlar bayağı mahnılardan. Yaxşı başa düşürlər ki, olub, olacaq, indi də buna qulaq asan var, yəni bununla belə böyük mənada mübarizə aparmağın demək, xeyri yoxdur. Və əgər bu min illərdir ki, bu musiqiyə, yəni bayağı musiqilərə qulaq asırlarsa, bununla belə yəni müharibə aparıb qələbə çalmaq bu demək, heç vaxt mümkün deyil. Demək, artıq tam sabitləşmiş musiqi zövqü olan insan, yəni bu bayağı musiqilərdən belə deyək, narahat olmur və xüsusilə indiki dövrdə yaxşı musiqi tapmaq da əvvəlki vaxtlar qədər çətin deyil. Yəni adicə yəni bizi demək olar ki, yaxşı musiqidən bir düymə ayırır YouTube-da və digər başqa musiqi demək paylaşım şəbəkələrində. Bayağı musiqilərin və onlardakı sözlərin adətən yəni böyük bir mənfi təsiri olmur əslində insanların belə deyək mənəviyyatına. Yəni mənfi təsiri o ola bilər ki, bu təsirsiz olur. Yəni ucaltmır da mənəvi baxımdan, amma həm də aşağı da eləmir. Belə böyük təsir olmur.
zaten oradakı sözlər, söhbət sözlərdən getsə, insanların öyrəşdiyi sözlər olur, hər gün işlətdikləri demək olar sözlər olur. Musiqi də onun kimi. Yəni əlbəttə musiqi ruhun qidasıdır, bu düzdür, bunu deyənlər düz deyir. Musiqi insan ruhunu kamilləşdirir. Amma yəni bunu hamıya tətbiq eləmək təəssüf ki, nə qədər mümkün olmayıbdır. Çətin ki, bundan sonra da elə bir, yəni əlbəttə biz hamımız istəyirik ki, insanlar hamısı yaxşı musiqilərə qulaq assınlar, yaxşı sözlər olan musiqilərə qulaq assınlar. Amma bu indiyə yəni təcrübə göstərir ki, bu alınmır, bu çətindir. Amma hər halda zərərsizdir. Yəni ki, bunun belə bir böyük bir zərəri yoxdur. Bayaq dediyim kimi, bundan qat-qat zərərli işlər görən, bundan qat-qat zərərli ideyalar qəbul eləyən, yəni bayağı mahnılardan qat-qat zərər olan ideyalarla bəslənən insanlar mövcuddur hər bir cəmiyyətdə. Nə bilim, ekstremist ədəbiyyat olsun, məsəl üçün tutaq ki, başqa ədəbiyyatlar. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.